Mən Göyçay şəhər Rus Alitan Orta Məktəbin texnologiya və təsirin təsənən müəllimi Musəlova Səyitən. Bu il 2020-2021-ci tədris ilində Qalib Azərbaycan Respublikasının müasir müəllimi olaraq ilim müəllim layihəsində qalib oldum. Bugün mən bir pedagog kimi özümü çox xoşbəxt hiss edirəm. Bu xoş, uğurlu xoşbəxtliyi mənə bəxş edən dəyərli müəllimlərə, valideynlərə və sevimli şagirdlərimə təşəkkür edirəm. Biz bir gələk!